Minnətdarıq Natəvan, hazırda gözləmə otağında iki iştirakçımız qalıb. Bugünə bu axşama onlardan biri Məhəbbət Səfərovdur. Xoş gördük bir daha. Xoş gördük, axşamınız xeyir olsun. Mən də bütün tamaşaçılarımızı salamlayıram və dəyərli müəllimlər heyətini salamlayıram. Oxuyacağım muğam isə rahat muğam olacaq. Sizi səhnə yola salırıq və uğurlar dilirik. Mən qurbanam sən tək yaran
saçan rəhmədəcək bülbül biçarəyə gül. Nə zaman bəs o fəqirin işi yapayan olacaq ey eşkidə. Eşkidən başqa nə dərd olsa yenə çarəsi var ya, yar. Ayrılıq dərdinə bilməm necə dərman olacaq. Apalım, apalım, ya, ya, aman. Yar, hey!
Məhəbbət Səfərov və 80 bal. Təşəkkür edirik, əziz